Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Üzeyir Mehdizadəni görən xanım pərəstişkarlarının reaksiyası sosial şəbəkədə gündəm olub. Hadisə sənətçinin yeni il gecəsi paytaxt məkanlarının birində səhnə alan vaxt baş verib. Xanım fanatı ifaçını bərkdən qucaqlayaraq həyəcanla qışqırmağa başlayıb. Sözgedən görüntüləri təqdim edirik.